Как хочется вернуться, как хочется ворваться в городок. На нашу улицу три дома, так мило и спокойно на денек. Где без спроса ходят гости, где нет зависти, злости. Birazdan yəqin ki, bu hamam tarixə düşəcək. İzvesin Mikrorayonski hamam. Çəkək, axırıncı çəkilişlərdən biri olsun. Qoy. Mikrorayonda hamam İzvesin olub əmiş. Vay, gələk quşbazlar damın üstündən düşmürlər aşağı. Nə var hala aşağıda? Cəmaat bir-birini didir. Thank you.